Məlimədzənin sədri Sədrəxəbəqərova Pakistana rəsmi səfəri çərçivəsində Pakistan prezidenti Arif Alvi ilə görüşüb. Arif Alvi bildirib ki, dost və qardaş ölkələr olan Pakistanla Azərbaycanın münasibətləri strateji müttəfiqlik səviyyəsindədir. Pakistan Ermənistanın Azərbaycanə qarşı təcavüzkarlığı siyasəti yuritməsinə görə bu ölkəni indiyədək tanımayıb. Pakistan prezidenti Azərbaycanın 30-la yaxın Ermənistanın işğal altında olan torpaqlarını azad etməsi münasibətilə təbriklərini çatdırıb. O bildirib ki, qardaş ölkənin öz ərazi bütövlüyünü bərpa etməsi Pakistanda böyük sevinçlə qarşılanıb. Pakistan həm Azərbaycanın haqqışında onun yanında olub və bundan sonra da bel olacaq. Bu səfərin Azərbaycan Milli Məclisinin sədri kimi Pakistana ilk rəsmi səfəri olduğunu deyən Saybəqaforova bildirib ki, Azərbaycan prezidenti İlham Əliyevin qeyd etdiyi kimi, Azərbaycanla Pakistanın bir-birinə qarşılıqlı dəstəyi bizim əməkdaşlığımızın qardaşlıq xüsusiyyətini əks etdirir. Sayyə Qəfərova deyib ki, Ermənistanın işğalından azad edilmiş Azərbaycan ərazilərində yeni dövr başlayıb. Geniş miqyaslı bərpə və yenidən qurma dövrü. Lakin münaqişə başa çatsa da bəzi problemlər hələ də qalmaqdadır. Belə ki, Ermənistan işğaldan azad olunmuş ərazilərimizə terrorçu dəstələr göndərir, minalanmış ərazilərin xəritəsini verməkdən imtina edir, sərhədlərin delimitasiyası səsinə məna olur. Spiker Pakistan hökuməti və parlamenti tərəfindən Azərbaycanın beynəlxalq hüquqa əsaslanan ədalətli mövqeyinə verilən qətiyyətli dəstəyə, o cümlədən Pakistan xalqı tərəfindən nümayiş etdirilən mənəvi köməyə görə minnətdarlığını bildirir.